18 nəfərdi. Bu dəqiqoların hamısı nömrə 1-di. Yalnız biri həqiqi nömrə 1 olduğunu sübut edəcək. Kimdir nömrə 1? Xanımlar və cənablar, şounun aparıcısı, nömrə 1 olduğunu sübut etmiş Cavid Gül. Axşamınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Baxdıqca baxılan ATV kanalında Kimdir nömrə 1? Efirdədir. Bəli, artıq anonslardan da bəllidir. Bütün Azərbaycana səs salan, bax, bu layihədə 18 iştirakçı olacaq və həmin 18 iştirakçıdan nömrə 1 kim olacaq? Bu, bir neçə aydan sonra bəlli olmalıdır. İndi isə mən istəyərdim ki, bax, bu layihədə ekspert qismində əyləşən insanları sizə təqdim edim. Düzdür, onların təqdimata o qədər də ehtiyacı yoxdur, amma yenə də ATV kanalının ən gözəl və ən baxımlı aparıcısı mənim gözəl həmkarım Afaq Gəncəli. Xoş gördük səni. Xoş gördük, Cavid. Təbrik edirəm. Uğurlar həm sənə, həm də bizə, ekspertlərə, iştirakçılara da eləcə uğurlar arzu edirəm. Afaq, ən qalmaqallı iştirakçı kimdir bunların içindən? Birazdan bax bu sualına sənə bir daha müraciət eləyəcək və doğrudan da görək kim olacaq o. Növbəti eksperti isə təqdim etməyə doğrudan da ehtiyacı yoxdur. Çünki o prodüser Mr. Tolik. Xoş gördük, Tolik. Hər vaxtın xeyir olsun. Əslində, demək istəyirəm ki, ən baxımlı kanalda ən baxımlı verilişlər olur. Xalqımız darıxmışdır belə bir yarışmalar üçün. Çünki bilirsən ki, son zamanlar müğənnilər arasında mənəm nömrə 1, mənəm nömrə 1 deyən çoxdur. Amma nə gözəl ki, ATV kanalı və sənin aparıcılığın olan verilişdə və biz də ekspertlər kimi, işimizi indi azdan çoxdan bilənlər kimi xalqın həvaləsinə buraxacaq və yalnız xalqın SMS-ləri ilə doğrudan da nömrə 1 kim olduğu bəlli olacaq. Bugünkü günü bura gəlməyən bəzi müğənnilər hansılar ki, təklif olunub, qorxub gəlməyiblər. Mütləq o şəxsin adını mən canlı yayımda mütləq açıqlayacağım. Vaxtı gəldi artıq iştirakçıları tanımağın. Beləliklə, başlayırıq. Vüqar Muradov. Mən canavar Vüqar Muradov. Ayaz Qasımov. Nömrə 1-in ən iddialı iştirakçısı. Aysel Əlizadə. Nömrə 1-in iddialı iştirakçılarından biri. Yeganə cütlü Lalə və Nurkan. Nömrə 1-in? Elə nömrə 1 cütlü. Yaşar Yusuf. Emil Bədəlov. Gülay Zeynallı. Gözəl səsə, sənətə malik olan. Rəvan Qarayev. Nömrə 1 sözsüz söhbətsiz qalmaqalsız ötüşməyəcək. Nələr baş verəcəyini, yəqin ki, canlı yayımda artıq tamaşaçılar özləri görəcəklər. Mənə qalsa, heç özüm də bilmirəm nömrə 1 kimi deyim. Elə iştirakçı var ki, onları ümumiyyətlə mən bəlkə də birinci dəfədə görürəm. Performans heç birindən gözləmirəm. Obyektiv olmaq çətin olmayacaq? Əslində, onlar arasında, yəni iştirakçılar arasında bir çoxlarını mən çox yaxşı tanıyıram. Belə bir məsuliyyətli bir layihədir ki, orada dost olmayacaq, dost keçməyəcək. Mən ən azından sözümü deməyə qorxmuram. Mən heç vaxt qorxmamışam kimisə adını açıqlamaqdan. Öz qalmaqalı ilə, bəlkə udmaq ilə yox, amma çox böyük bir qalmaqalı ilə məhz bu nömrə 1-də yaddı qalacaq. Mütləq, o şəxsin adını mən canlı yayımda mütləq açıqlayacağım. Yaşar Cəlilov. Gənc müğənni, hamının sevimlisi, daha çox gənclərin sevimlisi. Günay İbrahimli. Günay İbrahimli nömrə 1-di. Nurlan Təhməzli. Bəstəkar müğənni. İlahə İbadova. Mirkamil Kamilov. Lamiyə Novruzova. Orxan Babazadə. Gənclər arasında nömrə 1, Orxan Babazadə. Tranquila, dale baby, dale que tú no haces fila.
Doğrudan da bizim tamaşaçılar çoxdan da darıxıblar belə-bir layihələr üçün. Gündəmdə olan müğənnilərin bir-birlərinlə yarışması, bir-birlərinə sənətdə özlərinin mübarizə göstərməsi məncə çox yaxşı olacaq. Mən nömrə 1-əm deyən insanlar və mən əgər nömrə 1 olmasam ya nə bilim nömrə 1-də məndən başqa müğənni yoxdur deyənlər bugün xalqın qabağına çıxacaq və sənətlərini nümayiş etdirəcəklər. Onlar göstərəcəklər ki, onlar xalqın gözündə hansı pillələrdədir. Bu meydan, bu şeytan. Biz ekspert olaraq, mən öz sahəmdə, məsəl üçün 11 illik fəaliyyətimdə, Afaq Gəncəli bizim onları verilişinin həm müəllifi, həm redaktoru, həm aparıcısı, yəni ixtiyarı var ki, şov tərəfdən olaraq haqqını nə desin və mənə elə gəlir ki, biz öz sözümüzü onsuz da müğənnilərə belə həyatda deyirik. Çalışacağıq burada üzlərinə deyək. Əksəriyyət müğənnilərin hamısından tanışam, bəli. Amma mənə elə gəlir ki, qızlar arasında rəqabət çox olacaq. Əgər bugünkü günü 19 iştirakçının 18-i yığışıb bir iştirakçını sıxmağa başlasa, bu nə olacaq? Xalq onu dəstəkləyəcək. Çünki bizim xalqımız elə bir xalqdır ki, onların ürəyi tez yumuşalır. Və məncə bugünkü günü bura gəlməyən bəzi müğənnilər hansılar ki, təklif olunub, qorxub gəlməyiblər. Bu, onlara bir daha sübut eləyir ki, onlar nədəsə ehtiyatlanıblar. Baxın, yalnız canlı yayımda bu yarışmaya təklif olunub gəlməyən müğənnilərin adını mən tolik çəkəcəm. Cingiz Mustafayev. İfaçı. Gitarist, həvəskar, bəstəkar. Elçin Hüseynov, Elvin Abdullayev. Nömrə 1 layihəsinin ən öndə gedən və ən dinlənilən ifaçısı. İnci mən, burada hamısımız açıq danışırıq. 2 həftədən sonra baxarıq, görək necə olacaq. Onların kamera arxasında necə olduqlarını çox gözəl bilirik. Bu maşında sizə xalq bağışlayacaq. Sponsorları yox, ha, xalq. İştirakçılarımız nömrə 1 adı uğrunda yanaşı. Məhz bax bu avtomobil Sirena Motors-un təqdim etdiyi Changan GS35 modeli uğrunda mübarizə aparacaqlar. Hamıya belə atmacalı sözlər atan. Gördüyümü də demişəm. Sən həvəskar bəstəkarsan. Düzgün şəkildə ifa edə bilməyən. Müğənnilərə mən, yəni sözümü demişəm. Bu 19 nəfərin içində var. Ayazı dəstəyə bilərsənmi? Uduzan həftənə aparacaqam səni burada. Toyxana ifaçısı deyəndə, Toyxana özü böyük bir məktəbdir. Ən zəif burada rəqib Orxan Babazadədir. Orxan başa düşmədim, nəsə demək istədi deyə bilmədim. O sizi qıcıqlandır, o artisti eləyir. 2 nəfər. Əgər qruplaşma olacaqsa, aydındır kim olacaq. Emil daha gündəmdədir. Mən çox istəyərdim ki, sən ona cavab verəsən. Yəni, mən sözü Yaşar deməmişəm. İşte o popülər ola bilər. Popülərliğa baxanda mən burada heç kimdən aşağı deyiləm. Rəvan burada nə işi var? 10 ildir. 10 ildir mən ifa edirəm. Rəvan, elə şey olmaz. Rəvan! Belədir, belə olub, belə də olacaq. Bu duel çox maraqlı olacaq. Təbii ki, burada bir-birlərinə qardaş deyəcəklər, bacı deyəcəklər, can deyib, can eşidəcəklər. Hə. Təbii ki. Amma gülürlər indi. Bizim müxbirimiz Ruslan sizi bir araya yığmışdı ayrı-ayrılıqda və bir-biriniz haqqında nələr demişdiniz? Gəlin onu izləyək. Mən canavar Vüqar Muradım. Canavar digər layihələrdə nə edibsə, necə həmişə o qalib sözü alına yazılıbsa, canavar heç nədən qorxmur, ona görə deyirəm. Mənə ona görə adı qoyublar ki, mənim heç nədən qorxum yoxdur. Düşünürəm, burada da elə qalib olacağım. Mən olduğum yerdə, mən olduğum yarışmada artıq çoxsu gəlməyə qorxur. Qorxanlar çox olacaq. Həm ifamın qarşısında, həm gücümün qarşısında. Bu qardaş hər tərəfli gücləyəm də. Nömrə bir özümdən başqa kim ola bilər ki? Mən özümdən güclüsü yoxdur. Yəni, heç nədən qorxum yoxdur. Onu da mən istəməyən çoxdur. Burada kitlər var, akulalar var. Mənim üçün yaxşı oxuyanlar ölüb. Gidin dincəlin də. Adı xəsiri bir adı. Yalancı maskalar burada çoxdur. Şov biznesdən ötürü hər şeyindən keçərlər. Vicdandan da keçərlər. Şov biznes qurban olsun mənim həyatıma. Canavar Vüqar. Vüqar biraz özünə arxayındır. Çünki bilirsiniz ki, ATV telekanalında yayımlanan Yeni Ulduz müsabiqəsinin qalibi olub. Ötən əsrdə. Ötən əsrdə əslində. Onda Afaq nə fikirləşirsən?
Əslində Vüqarın nə qədər iddialı olduğunu mən gördüm və layihə hələ başlamazdan öncə Vüqar mənə dedi ki, mən öyrəşmişəm birinci olmağa və birinci də olacağam. Çox iddialıdır. Amma gör reallığını danışaqdır. Amma bu hələ bir başlanğıcdır. Amma fikir verdiniz, yəni bəzi sözlərindən sonra Emil Bədəlov ona bir-iki kəlmə söz dedi. Reaksiyalar daha sonra bəli. Ayaz Qasım onun reaksiyası. Çox güclü. Bizim xalq axı bilirsən, xoş deyir biraz mərd insanları. Ona görə deyir ki, Vüqar sağ ol, çıxan kimidir, mən canavar. Əjdaha var, canavar da oldu. Mən canavar əslində bu 19 nəfərdən kim? Maqazin verilişi aparan bir aparıcı kimi. Canavar ilk dəfədir ki, eşidirəm ki, belə bir ləqəb artıq peyda olundu. Amma canavarlar da yəni hərdən öz oyunlarında uduzurlar. Baxdıqca baxılan ATV kanalında, vaxt reklamlarında. Hamıya belə atmacalı sözlər atan. Gördüyümü də demişəm. Sən həvəskar bəstəkarsan. Düzgün şəkildə ifa edə bilməyən müğənnilərə mən yəni sözümü demişəm. Bu 19 nəfərin içində var. Ayazı dəstəyə bilərsən mi? Uduzan həftəni aparacağım səni burada. Toyxana ifaçısı deyəndə Toyxana özü böyük bir məktəbdir. Ən zəif burada rəqib Orxan Babazadədir. Orxan başa düşmədim. Nəsə demək istədi deyə bilmədi. O sizi qıcıqlandırır, artisti edir. 2 nəfər. Əgər qruplaşma olacaqsa, aydındır kim olacaq. Emil daha gündəmdədir. Mən çox istəyərdim ki, sən ona cavab verəsən. Yəni, mən sözü Yaşara deməmişdim. İşte o popülər ola bilər. Popülərliğa baxandı, mən burada heç kimdən aşağı deyilim. Rəvan burada nə işi var? 10 ildir, 10 ildir mən ifa edirəm. Rəvan, elə şey olmaz. Rəvan! Belədir, belə olub, belə də olacaq. Bu duel çox maraqlı olacaq. Hal-hazırda istəyərdik görə Ayaz nələr danışıb? Nömrə 1-in ən iddialı iştirakçısı Ayaz Qasımov. Nömrə 1 elə mən özüməm. Qorxum yalnız o halda ola bilər ki, səsdə problem olmasın inşallah və həyəcanım az olsun ki, mən tam olaraq istedadımı göstərə bilim tam olaraq. Rəqiblərim eşidib bunu heç də rahatlanmasınlar, arxain olmasınlar. Öncədən danışmaqlar, meydan oxumaqlar, hamısı sonunda boşa gedib. Çox adamla görmüşük. Mənə-mənəm deyib, səhnədə çıxıb, səsdir, işləmədi. Oxuya bilmir. Neynəsin? Heç bir şey. Ona görə də, indidən heç bir şey demək istəmirəm məndə. Ayaz Qasım, pristav şey deyim, Instagram məsəsi. Ay, nə qədər şəkil paylaşarlar. Çox şəkil paylaşıram, deyir. Yox, əksinə. Nə olar, biraz az şəkil paylaş. Düşünürəm ki, yormuram heç kəsi. Son zamanlar ümumiyyəcə yoxdur demək olar ki, Ayaz çox yerdə. Sizdən bilmirəm rəzimdə nə var. Hamını gətirib yan-yana qoymaq olmaz. Yəni, hərənin öz çəkisi var. Ayaz Valla, Qasımov tənbəldi. Ayazla... Bir zamanlar çox gündəmdə idi. Son zamanlar, hə, çox görsənmir. Valla, mən də onları görmürəm. Çox tatlı. Yeni çıxanda gözəl mahnıları var idi. Mən çox bəyənirdim. Amma son zamanlar onun ifalarını eşitmirəm. Hər ifaçı qəbul olunmur tamaşaçı tərəfindən. Ayaz Qasımovun studiya mahnıları daha çox yaxşıdır. Canlı biraz qışqırır. Kiməsə söz atım, kiməsə ünvanına daş atım, kiməsə məndən zəifdir deyə bu yaraşmaz bizə. Kim oxşatmağa özünü çalışır, ya kim istəyir ki, o notları götürsün zildə? Yəqin Abbasa. Ən önəmlisi özümüzə hörmət eləyək və nəyəsə görə bir-birimizdən sabah salam əleykimimizi kəsməyək, əziz dostlarım. Ayaz Qasımovu izlədiyik biz və... Əslində, burada sujətdə vurgulandı ki, yenə də ki, təbii olaraq bizim Vüqar Muradov onu vurguladı ki, Ayaz özünü Abbasa, səsini Abbasa oxşadır və qışqırır. Məncə, Abbas heç də oxuyanda qışqırmır. Bəs Ayaz oxuyanda qışqırırmı? Ayaz, mən Ayazın canlı ifasına şahidəm, görmüşəm və düzünü desəm, təbii ki, bu toy məclisi idi və yarım saat dayanmadan bu insan, mən hətta dedim ki, heçimizə su iç, bir stəkən su iç, dayanmadan oxudu. İndi mən bir profesional musikçi kimi deyə bilmərəm. Sadəcə onun, yəni o tərəfindən yanaşdım ki, bu insan doğrudan da dayanmadan yarım saat ifa elədi mahnısını və çox gözəl də keçidləri aldı, yəni mahnıdan mahnıya. Yenə deyirəm, musiqi tərəfindən musikçinas deyiləm, söyləyə bilmərəm. Amma bax, bu tərəfinə heyran qaldım ki, insan oxudu. Afaqla bir şeydə razıyam, birində yox. Əslində, burada oturan müğənnilərin əksəriyyəti 80% toy məclislərini idarə edən müğənnilərdir. Və Ayazın da, mən indi burada biz Ayazı tərifləyib ya da Vüqarı yox. Yəni, mən
mənə gələn zənglərdə, yəni müğənnilər istəyən sıralarında Ayaz da var və bilirəm ki, ən azı Ayazın ayda bir 15-20 dənə toyu var. Və bəli, hər bir müğənni burada mahnıların keçidini bilməlidir. Bu böyük göstərici deyir ki, Azad Ayaz bu mahnıdan bu mahnıya keçid edirsə, deməli bu yaxşı müğənni yox. Amma mən şahid olmuşam ki, doğrudan keçidlər Ayazın, əgər sənətinə baxsaq, Ayazın gözəl mahnıları var. Niyə? Biz gözəl mahnıları da var, amma indi ola bilər ki, biraz Ayaz əslində düzdür. Şov biznesi biraz səngi, bu tək Ayazda deyil. Burada oturan 19-18 müğənninin 10-unda da bu var bəlkəm. Çünki yeni klip çəkdirməyə həvəsi yoxdur, çünki indi klip bazarı o qədər işləmir. Konsertlər heç kim vermir. Hamı bu dəqiqə yalnız gözəl mahnılar oxudurub radiolarda, insanların qulağına xoş gəlsin deyə mahnılar seçirlər. Hətta bu dəqiqə mahnı bazarında da qıtlıq var. Hansı müğənnidən soruşsun ki, yaxşı mahnı var, deyirlər, yoxdur. Güclən tapırlar ildə bir mahnı. Mən sizi salamlayıram ürəkdən və çox şadam ki, belə bir gözəl layihədə iştirak edirəm. Vüqar da bizim dostumuzdur. Mən bir başqa bir fikri söyləmək istəyirəm icazənizlə. Vüqarın söylədiyi sözlə mən razılaşmıram ona görə ki, mən daha çox bən ifaçılı, bən musiqilərini, yəni daha çox o, belə deyim də, orta registrda oxuyan ifaçı kimi tanıyırlar. Vüqar yəqin mənzil notlarda oxumağıma o qədər heyran qalıb ki, artıq bəmləri və orta registrləri yaddan çıxardı və özünə rəqib tanımamaq üçün və mən də artıq biz məşq eləyirdik bu ayaqlarım. Səhv arxası. Vüqar yaxşı baritonal, belə deyim də, səsə malik bir ifaçıdır. Çox istedadlı da oğlandır. Mən ondan fərqli olaraq ona müsbət sözlər deyəcəm. Ümumiyyətlə, deməli, sənin haqqında kimsə danışırsa, demək nəsə var. Demək nəsə var. Mən 11 illik səhnə fəaliyyətimdə daha çox bu şeyləri görmüşəm ki, kimsə daha yuxarıdan danışıb, səhniyə çıxıb səs yox, səhniyə çıxıb performans yox, səhniyə çıxıb oxumaq yox, repertuar yox, boş-boşuna danışmaqla iş keçirmir. Burada sırf canlı ifalar olacaq. Biz onu da görərik ki, kim yaxşı oxuyur, kim pis. Uzatmadan keçirik növbəti qəhrəmanımıza. Baxaq görək, o nələr söyləyib. Motor, Aysel Əlizadə. Mən tanımıyorum. Mən Aysel Əlizadəm. Nömrə 1-in iddialı iştirakçılarından biri. Mən tanımıyorum. Aysel Əlizadə görmüsən, yox, bir neçə dəfə. Bura təşrif buyuran, yəni hal-hazırda bu proyektdə olan bütün iştirakçılar təbii ki, özü nömrə 1 hiss elədiyi üçün buradadır. Biz bir şey konuşmasaq, onlar bizim haqqımızda konuşacaq. Aysel Əlizadəyə biz kəndimizə rakib saymıyoruz. Xalqın gözü tərəzidir və onlar həqiqətən də yaxşını da, pisi də seçə bilirlər. Aysel orkestrindən dalbadal bir neçə mahnını canlı necə oxuyacaq, mənsul çox maraqlıdır. Həm SMS-də, həm səhnə performansımda, ifamda güclüyəm. Düşünürəm ki, nömrə 1 ola bilərəm. Aysel Əlizadə, özünə görə cüzi ifası var. Səhnə görünüşüm, ümumiyyətcə səhnə qabiliyyətim, səsdə, hər bir şey bunun içinə daxil olmaq şərti ilə, SMS-də daxil olmaq şərti ilə nömrə 1 ola bilərəm. İncimə, burada hamısımız açıq danışırıq. 2 həftədən sonra baxarıq, görək necə olacaq. Onların kamera arxasında necə olduqlarını çox gözəl bilirik. Bu maşında sizə xalq bağışlayacaq. Sponsorları yox, xalq. Kimsə tanıdı, kimsə tanımadı Aysel'i. Siz tanıyırsınız da? Aysel'i? Əslində Aysel'i mən çox gözəl tanıyıram. Aysel'in əslində dediklərində baxın, bir həqiqət var, heç bir əskər deməz ki, mən istəmirəm general olum. Bu da Aysel'in bir mövqeyidir. Gözəl zahiri görünüşü var, gözəl səhnədə görünür, ifası da pis deyil, yaxşıdır. Həm də Afaqın rəfiqəsidir. Afaqdan nisbətən dostlarımla hər gün görüşüb, bir yerdə oturub, yəni ki, haricisi çay içmirəm, amma söz vermişəm bu yarışmada. 18 iştirakçısı hansısı mənə SMS yazıb, nəsə xayiş edəsə, bu canlı efirdə onu göstərəcəyəm. Hoppa! Aysel'in çox böyük tənbəlliyi var. Aysel öz üzərində, yəni, imkanı var ki, çalışsın, amma tənbəldir. Ən çox sevdiyi quruşqalardır, Mickey Mouse-dur, yanında da gəzdirir. Yəni, ulduza nə lazımdırsa, onda var, tənbəlliyi var, səs dediniz ki, azdır, yəni ulduz olmaq üçün elə bunlar olmaq kifayət. Növbəti iştirakçı da çox emosional çıxışları ilə yadda qalıb, Yaşar Cəlilovdur. Gəlin, baxaq görək, Yaşar nələr söyləyib.
gənc müğənni, hamının sevimlisi, daha çox gənclərin sevimlisi müğənni Yaşar Cəlilov. Özümdən razılıq eləmirəm, yəni sadəcə olaraq səsim var. Yəni ki, səsim olmasaydı, mən bu 8 ili şov biznes deməzdim, professional səhnədə olmazdım. Kimdə nömrə 1? Əlbəttə ki, mən olmaq istəyirəm nömrə 1. Bu məlum məsələdir. İstəyir sənətdə məndən böyük olsun, istəyir sənətdə məndən kiçik olsun, istəyir səsdə məndən böyük olsun, istəyir səsdə məndən kiçik olsun. Mən yenə də nömrə 1 olmağa çalışacağam. Dostluq, qardaşı, boş şeylər bunlar hamısı. Burada hamı bir-birinə rəqibdir. Ola bilər məni zəif adlandırsınlar. Həmin o zəif adlandırdıqlarımız inşallah efirdə görərlər ki, kimdir zəif, kimdir güclü. Yaşar Cəlilov. Rəqib deyil. Mənim üçün güclü deyil. Amma Yaşar Cəlilovla əgər dueldə olsam, çox güman ki, onu sənət baxımından ona qalib gələ bilərəm. Məni zəif adlandıran iştirakçılar mənim canlı ifamı görməyiblər. Mən efirə də işləyirəm, mən adıma da işləyirəm. Yaşar Cəlilov. Hə, yox, o da yox. Yaşar Cəlilov. Oxuyur da. Budur müğənnilər. Dəyəmədim. Yox, yəni ona görə yox. Gənclərin sevimlisi. Qonşuların sevimlisi. Ay qonşu. Nə məsələdir? Rəqib görmürlər səni. Rəqib görməməkləri yaxşıdır ki, biraz əhəmiyyət verməyəcəklər mənə. Aha. Sonda yəni axıra qalacaqsan. Hə, tamaşaçılar yoxdur. Əstağfurullah. Allah kərimdir, inşallah yaxşı olar. Yəni xalqımızın gözü tərəzidir. Düşünürəm ki, xalq layiq olanı seçəcək. İnşallah. Yaşar Cəlilov barəsində nə düşünürsünüz? Magazinlərdə qalmaqallı olubmu, olmayıbmı? Əslində magazin verilişlərində mən deyərdim ki, Yaşarı görürəm. Görürəm və artıq neçə illərdir ki, onun haqqında ildə bir dəfə də olsa bir-bir sürət veririk. Yəni o qədər də belə fəal bir müğənni deyil ki, mən deyim. Aktual müğənni deyil. Amma can aldı. Sözün deyəndə amma nədənsə kamera qarşısında biraz çox belə özün mədəni göstərir. Hə. Mən istəyərdim ki, çox bir müğənnilər əslində biz müğənnilərlə çox yəni belə yaxından təmasda oluruq. Və onların kamera arxasında necə olduqlarını çox gözəl bilirik. Bunu bu yaxınlarda daha da belə əmin oldum ki, sən demə biz onların digər bir simalarını da tanımırıq və üzə çıxır. Onlar özləri kimi olsalar yaxşı olar. Əslində sözü niyə görə səndirəm, Yaşar? Bir insan fakturası kimi maraqlısan. İfan da pis deyil. İkisini bir yerə birləşdirsən, cəmləşdirsən. Ümumiyyətlə, maraqlı bir müğənni səndən yəni, yaranar. Sujetdə gördünüz, çılğın bir Yaşarı gördünüz. Burada isə sakit oturub. Mən çox üzrü istəyirəm. Yəni, efirdə biraz bu çılğınları göstərmək olmur. Çünki insanı pis qəbul edirlər də. Əslində, amma mən çalışdığım qədər həyatda necəyimsə efirdə olmaq istəyirəm. Yəni, bu mənim arzumdur. Mən bu arzunu həyata keçirirəm yavaş-yavaş. Amma İnşallah. Yəni bu iştirakçılarla olsun, istəyir bizim adi insanlarla olsun, münasibət efirdə olduğu kimi alınmır. Çünki efirdə bizi izləyirlər. Mən ən azından xalqıma hörmət edirəm. İstəmirəm ki, məni kobud bir insan kimi tanısınlar. Orxan Babazadə səni rəqib görmədi. Allah canını sağ eləsin. Orxan Babazadə burada heç kimi rəqib görmür. Nəinki məni. Orxan burada heç kimi rəqib görmür. Orxan özü özünə rəqib olmuşdur. Bu yarışmada Orxan özü özünə rəqibdir. Hamıya belə atmacalı sözlər atan. Gördüyümü də demişəm. Sən həvəskar bəstəkarsan. Düzgün şəkildə ifa edə bilməyən müğənnilərə mən yəni sözümü demişəm. Bu 19 nəfərin içində var. Ayazı dəstəyə bilərsənmi? Uduzan həftəni aparacağım səni burada. Toyxana ifaçısı deyəndə Toyxana özü böyük bir məktəbdir. Ən zəif burada rəqib Orxan Babazadədir. Orxan başa düşmədim. Nəsə demək istədi deyə bilmədim. O sizi qıcıqlandırır, artisti edir. 2 nəfər. Əgər qruplaşma olacaqsa, aydındır kim olacaq. Emil daha gündəmdədir. Mən çox istəyərdim ki, sən ona cavab verəsən. Yəni, mən sözü Yaşara deməmişdim. İşte o popülər ola bilər. Popülərliğa baxanda mən burada heç kimdən aşağı deyilim. Rəvan burada nə işi var? 10 ildir, 10 ildir mən ifa edirəm. Rəvan, elə şey olmaz. Rəvan! Belədir, belə olub, belə də olacaq. Bu duel çox maraqlı olacaq. Nurlan Təhməzli, hal-hazırda onun sujetini izləyirik. Bəstəkar müğənni Nurlan Təhməzli. Hə, Nurlan Təhməzli nə deyir? Düşünürəm ki, növrə bir mən ola bilərəm, çünki ifama güvənirəm, performansıma güvənirəm.
eyni səslər silsiləsindən, belə deyək, eyni yol, eyni tərz, yəni bu səslər silsiləsindən. Digər ifaçılardan fərqliyim o olacaq ki, həm səhnə performansım olacaq. Ayazın yox. Səhnəni ələ almaq yox. Nurlan yaxşı baxsın mənim arxivimə. Nurlan hələ çox gəncdir. Əsl estrada ifaçısı necə olur, onu mən göstərəcəm. Biraz repertuarında zövqsüzlük var. Bu müğənniləri özümə rəqib görmürəm. Canlı ifa necə olur? Məhz bir neçə müğənnilər görəcək ki, Nurlan nəyə qadirdir. Belə fikirlər onu geri aparar. Elə danışmasın gərək. Özümə güvənirəm, dərs də deyə bilərəm. Mən Nurlana bir şeydə haqq vermirəm ki, doğrudan da Nurlan hələ gəncdir. Çünki yəni ki, Nurlan, biz Nurlanın bən birinci klipinə baxanda arıq belə bir oğlan idi və həm utanırdı. Amma axır vaxtlar mən sənə maqazin verilişlərinə baxıram, çalışırsan qalmaqalla gündəmdə gələsən. Amma mən istəyirəm ki, ilk o peçatın vuran mahnılar var, edir, möhürün vuran mahnılar. Elə bir mahnılar özün üçün bəstələyəsən. Onlar proqramında, yəni mən deməmişəm ki, mən bütün mənim həmkarlarıma mən dəstəyərəm. Ya əstağfurullah. Mən yəni ona demişəm bəzi müsahibələrdə bəzi muğamı ifa edə bilməyən insanlara mən dərs demərəm. Yəni burada hələ adamlar var mı? Hələ də dərs alıram mən. Yəni onlar zəngülələri düz eləmirlər. Mən onlardan yaxşı bilirəm. Sən onlarda səhv. Yox, mən əstağfurullah. Mən burada yəni burada olan bütün sənətçilərimizə mən bunu vurğulamıram. Mən sadəcə deyirəm ki, mən yəni muğamı düzgün şəkildə ifa edə bilməyən müğənnilərə mən yəni sözümü demişəm ki, ya ifa etsinlər, ya da ifa etməsin. Nurlan dediyi sözdə həqiqət də var. Ola bilər ki, montajda başqa cür alınıb, amma ifasını da eşitmişəm. Müğənnilərə xas olan bir sözü, sözlərini deyilir, sonra deyilir montajı görəm. Amma gəncdi, mən onu demək istəyirəm. Nə deyib, Hüseyin? Gəncdi, amma gələcəyi vardı, ona görə biz dəstək olmalıyıq. Olar sən mən o müğənninin adını özümə deyəsə, mən onu efirdə deyim, kim düz eləmir? Ya da burada indi dinən. Tam səmimi vasitəyirəm, valla. Mən istəyərəm, bax, inatlı oğlansan, bax, gəl belə eləyək də. Mən həyatda 11 ildir bu işin içindəyim, həmişə çətinliklərlə üzləşmişəm, sözün düzünü dediyimə görə. Və bu verilişin axırında bu layihəyə gələn 4 müğənniyə təklif olub və onlar mənə, Cavidə və bu komandaya nələr deyiblər, onları mən deyəcəyəm adlarını. Çünki bəlkə Cavid deməz, Afaq da deyəcək birinin adı. Mən istəyərdim ki, heç olmasa bir az səhv oxuyan muğam janrında ifaçı birinin adını deyəsən. Ola, ümumiyyətlə çoxdur, yenə də deyirəm. Mən, bu 19 nəfərin içində var? Xeyr, yəni mən 19 nəfər içində mən demirəm ki, bunlar səhv oxuyur muğamları. Bəzilərini yəni şahid olmuşam, bəzilərini yəni o heç görməmişəm canlı ifalarını, yəni düzünü deyim. Bu qədər iştirakçıların içindən kimə dərs deyə bilərsən? Böyük Verilişimiz davam edəcək, müzakirələr də davam edəcək. Kimdir nömrə bir uğrunda mübarizə necə yekunlaşacaq? Bunların hamısı reklamlardan sonra. İncimə, burada hamısımız açıq danışırıq. 2 həftədən sonra baxarıq, görək necə olacaq. Onların kamera arxasında necə olduqlarını çox gözəl bilirik. Bu maşında sizə xalq bağışlayacaq. Sponsorları yox, xalq. Hamı uğurlar arzu edirik. Lailə ilə Nurkanı izləyirik. Mən Nurkan. Mən Lalə. Nömrə 1-in? Elə nömrə 1 cütlüyüm. Pozitiv, enerji dolu insanlarız. Hər halda qabımızda nələrsə var ki, biz də necə deyim, ürək eləyib bu yarışmaya çıxırıq. Qorxaq deyilik, amma qədərincə mədəniyyətliyik ki, biraz mədəniyyətdən yəni hər zaman belə artıq çıxa bilmirik. Əslində, performans sözündən heç də xoşum gəlmir. Durum mən, məsəl üçün, muğam oxuyum. Yəni, buna illər lazımdır, buna məktəb lazımdır. Mən indi durum, məsəl üçün, də aram yaxşı dollarla.
Yəni salam ələkimiz var. Heç kimlə də düşmənçiliyim yoxdur. Biz nasıl hər kəsi eleştiriyorsak, hər kəsin də eleştirisini saygıyla qəbul edərik. Heç bir problem yox. Biz elimizdən gəldiyi qədər hər kəsdən çox gözəl bir şeylə yapmaya çalışacağız. Hər kəs nasıl yapacaqsa, kəndi məsələ bizi batırmaq üçün, məsələ bizi kölgəsində buraxmaq üçün hər şey yapacaqsa, biz də onu elimizdən gəldiyi qədər çox mükəmməl bir şəkildə yapmaya çalışacağız. Hamı hamıya burada rəqibdir. Bu bir yarışmadır, bu bir rəqabətdir. Kimsə səni gəlib öldürməyəcək, kimsə də bir şey deməyə də cəsarət çatmaz. Hər halda burada davaya gəlməmişik, bir-birimizi təhqir eləməyə gəlməmişik. Durkan və Lalə, bunlar kimdir? Yarışmada biz bir-birimizə yarışmada elimizdən gəldiyi qədər bir-birimizə ruhən dəstək verəcəyiz. Hər halda biz bu yarışmada iki nəfərik. Yəni ehtiyat eləməyinə dəyər. Əgər kimsə bizi rəqib görmürsə, o öz işidir, özü bilər. Yəni bu meydan, bu şeytan, hər şey ortalıqda olacaq. Nurkan və Lalə. Bu ciddi bir çoxları ola bilsin ki, doğrudan da tanımır. Amma son vaxtlar artıq üçüncü kliplərini də hazırlayıblar və bir çox işləri də var. İştirakçılarımız da bəziləri deyir ki, tanımıram. Məsələn, Vüqar yenə də... Laləni çox istəyirəm xətrini, çünki onun kristal qrupundan bu yanı tanıyıram və o kristal qrupunda olan qızlardan həmişə fərqlənib. Mən kiminsə burada haqqında istəmirəm, pis nəsə deyim. Amma Lalə doğrudan da hər zaman... sakit olub, həmişə çalışıb gəlsin, hətta bir show proqramlarda da görürdüm. Yalnız oxuyub, yəni yalnız bunu ilə məşğul olub. Amma Nurkan yoldaşıdır, Allah xoşbəxt eləsin. Amma əslində, Nurkan, mən sənin özün tək bir iki dənə duetin var, mahnum, klipin var idi, məncə bir dənə klipin. Orada görmüşdüm səni, əvvəla Azərbaycana xoş gəlmişsin, çünki biz qardaş ölkəyi, iki devlət, bir millətik. Amma... Bizim müğənniləri qınama, səni tanımaya bilərlər. Çünki bilirsən, bu bazar elə bir bazardır ki, burada hamı bir-birini istər-istəməz ayda, gündə görməsə də ayda bir 10 dəfə görür. Sən qaynayıb qarışmamısan deyə, gündəmdə çox olmamısan. Vüqar bəlkə deyir, Lalə, Lalə deyirlər kristal, o tanıyacaqdır. Amma Lalə Nurkan biraz yeni ad simalaşır. Yox, ben zaten herkesin zaten kararına söyledikleri cümlelere saygı duyuyorum. Sonuna kadar da saygı duyacağım. Yani bu bir yarışmadır, isteyebilir mesela. Eğer kötü şey varsa kötü de söyleyebilir, iyi bir şey de söyleyebilir ama Vüqar Bey ile tanışırız zaten. Ama şimdi şöyle bir şey var. Yani onu bu bir Filistin diyor, diyor ki Süpanım. bu bir yarışmadır. Yani herkesin kararına saygı duyuyorum ben. Yani hiçbir problem yok. Bakın göz bugünden bilindi. Vüqar deme tanıyormuş Lale ile Nurkan'ı ama Velişte. Aslında ben dedim ki tuvalet. Baxmayaraq ki, Lalə artıq neçə illərdir də, biz onu qrupdan, kristal qrupundan tanırıq, neçə illərdir ki, bu show biznesdə, yəni onlar arasında var. Amma sujətdən də baxdım, bəlli oldu. Yəni, mən tanımırdım Nurkanı, necə tanımırdım, müğənni kimi, hə, belə ünsiyyətimiz o qədər böyük bir deyil idi. Amma mən belə görürəm ki, maşallah, onun dediyi kəlmələr, onun iddialı olmağı, əslində, mən bir magazinçi kimi çox bəyəndim. Çünki sözünü deyən və nəyəsə gizlədib, bunu ayıbdır. Yəni, onlar mənim üçün deyirlərsə, mən də deməliyəm deyə. Afərin, belə geçsə siz qabağa gedəcəksiniz. Əslində, bu bir şansdır, Cavid. Mən deyim, burada oturan bəzi müğənilərə, hətta Nurkan üçün. Çünki bilirsən ki, ən baxımlı kanalda və 4 ay müddətində gündəmdə olmaq və ən azından baxımlı magazin veriləşlərində bu haqda danışılacaq və bütün media bu haqda yazacaq. Əslində, çox birinci dəfədən iddialı çıxışlarını elədi. Məncə, bu biraz onun, çünki Türkiyə show biznesinə o qədər çox baxıb ki, orada axı belədir, gələn günü Türkstarda satıda başlayırlar qalma-qalına ona görə. Bir iki həftədən sonra baxarıq, görək necə olacaq. Növbəti sujetimiz İlahə İbadovadır. Qəhrəman odur, görək nələr deyib. Mən İlahə İbadova. Özə ümumiyyətlə, məndə həyacan deyilən şey yoxdur da. Əslində, mənə maraqlı nədir? Görək canlı oxuya biləcəklərmi? Mən inanmıram ki, məndən zil oxuyan olar. Onda hamı geçsindir, təkcə İlahə iştirak eləsin. Onlar da ifa göstərir, amma mənim ifamın qarşısında acizdirlər təbii ki. Mən onun ifa elədiyi mahnıları onun kimi ifa edə bilmərəm. O mənim ifa etdiyi mahnıları mənim kimi ifa edə bilməz. Səhnədə ifamla şapalağı sözsüz vuracam. İlahə, ola bilər, biraz arxalanır, mən cəh-cəh vuracam xanəndə filan, yəni muğamlardan. Əminəm ki, ifa barəsində İlahə hamısından üstündür. Mən hamısından üstünəm. Yəni, bunu deyirəm və arxasında da dururam. Ya xarici mahnını, ya hansısa bir estrada xırdalıqlarını, yəqin ki, o da mənim kimi eləyə bilməz. Hətta etiraf eləməsə də onu. Ümumiyyətlə, xanımlardan heç birini. Özümə rəqib görmürəm. İlahə,
yaxşı ifaçıdım. İlahənin səsində biraz nazilik var, amma mənim səsim biraz yəni bas səsdir. Danışmaqla iş düzəlmir. İndi Allah qismət eləyər, çıxarıq sözümüzdə deyərik. Ola bilər qruplaşmalar yarana bilər və indidəndən deyirəm ki, mən heç bir qrup daxilində yoxam. Çox iddialıdır, yox? Burada mənə elə gəlir, artıq sözə ehtiyac yoxdur. Bəli, əslində İlahəni... Özü dedi İlahə hər şey. Biz Cavid Afaq yığışanda, bir də ki, bizim redaktorumuz yığışanda, biz bəzi müğənilərin adı vardı ki, məsəl üçün də sizlər. İlahənin adı bir də mənim yadıma düşdü, dedim ki, İlahə. Dedim, zəng vururum İlahəyə. Görün, belə bir yarışmayı Cavidlə bir yerdə ediyoruz. İlahə birinci zəngdən mənə hə dedi. Heç soruşmadı ki, nə bir dənə onu dedim ki, burada canlı oxumaq var, xalqın SMS-i var. Mən heç İlahə ilə belə lap da yaxın bütün günü görüşən heç, bəlkə ildə bir dəfə heç zəng vurarıq bir-birimizə, ya yox. Əslində burada İlahə janrında oxuyan Gülaydı, mən Gülay ilə lap yaxınam. Çünki ən azından tez-tez bir məclislərdə oluruq. Belə düzü suşu qonaqlığı demişəm, ona hələ verməmişəm inşallah. Uduzan həftəni aparacağım səni burada. Hamını. Çıxan həftəni, hamısını. Hamını. Zarafat edirəm. Amma İlahənin də doğrudan janrına baxanda qadındır, özdəki milli janrına çox üstünlüyü verir. Məncə onun burada səs uyğunluğu olaraq Elçin Hüseynovu görürəm. Elçin, səni görürəm, İlahəyinə eyni mənim fikrimcə, sizin duelinizi görürəm, Gülayla səni görürəm. Səni görürəm. Yox, qadın-qadınla, baxın, qadın-qadınla olanda biraz düz olmur. Onu gələcəkdə biləcəksiniz də, çünki... Yox, bilirsən, Tolik, niyə mən deyirəm, düzdür, zarafat eləyirəm. Mənim üçün fərqi yoxdur, yəni, amma... Xanımın oxuduğu tanallıq başqadır, kişi tanallığı başqadır. Ona görə dedim ki, Gülay ilə ilahım. Amma bunu da siz özünüz seçəcəksiniz, Cavid sizə deyəcək şəhər. Məsləhət olsa duet oxuya bilərik. Ya burada hər öz nömrəsini oxuyacaq, yəni vacib deyil ki, burada değişmə olsun. Burada değişmə olmayacaq. Yəni bunu... Xeyr, olmayacaq. Yox, olmayacaq. Hər öz janrında ifa edəcək. Mən Cavid, dəvəsi ölmüş ərəbəmi, kimdən desiz oxuyarım, məncə fərqi yoxdur. Günü bura gəlməyən bəzi müğənilər hansılar ki, təklif olunub, qorxub gəlməyiblər. Mütləq, o şəxsin adını mən canlı yayımda mütləq açıqlayacağım. Növbəti süjeti gəlin izləyək. Gözəl səsə, sənətə malik olan Gülay Zeynallı. Mən də heç bir xalq müğənisinin özümü rəqib görmürəm. Nömrə bir kimin sənəti varsa inşallah olsun nömrə bir. Hansı ifaçıdan, yəni aslı olmayaraq qadın, kişi, duelə çıxmağa, yəni mən hər zaman hazıram. Səhər 6-da da, 7-də də, 8-də də, laf 11-də də nə zaman Gülaya desələr ki, bir ağız bir şey ifa elə, Gülayın səsi yerindədir. Ona görə yəni mənim üçün fərqi yoxdur. Rəqib görmürəm, qətiyyən. Gülay Zeynallı. Mən də yarışası insan saymazdım. Çünki o da yəni muğam tərzində, yəni muğam ifaçısı sayılır. Elə Günayın özü, İlahənin özü. Ola bilər SMS-də zətdə mən onlarla çıxsam, SMS-də qalib gələ bilərlər mənə. Amma mən oxumağımda 100% yəni deyirəm ki, mən rəqib görmürəm. Bir dənə Aysel ilə söhbət edəyim. Yox, mən deyəm, mən düzün deyəcəm də. Təəssüfləndim ki, Aysel kimi ifaçılar bu layihədə var. Mən olduğum üçün varam. Aysel zəif ifaçıdır. Elvindən güclü burada ifaçılar var. Bayaqdan buradasınız, çəkilişdən qaba, yorğunsuz. Yox, elə bilə bilə, ürəyimdən keçir. İstəyirəm, nəsə ifa eləyəsin, ürəyinə nə keçirsə, canlı. Xayiş eləyəm, rəvan. Bu eyvanan, o eyvana, bu eyvanan, o eyvana, nə baxırsan yana, yana, nə baxırsan yana, yana, yar məni saldın odlara, sən məni saldın odlara, səndən ayrıla bilmirəm, yardan ayrıla bilmirəm, səndən ayrıla bilmirəm, yardan ayrıla bilmirəm. Bravo, bravo. Və elə bu trionu yəqin ki bitirək, Elçin Hüseynovu da izləyə elə hal-hazırda.
Elçin Hüseynov. Hər kəsən öz sənətində özünü nömrə bir hesab eləməlidir. Elçin Hüseynov. Xeyr, heç vaxt. Orada mənim rəqibim ona görə yoxdur ki, mənim tərzim tamam başqacıdır. Mənim tərzimdə ifa edən bu siyahidə müğənni dostlarımızdan yoxdur. Heç kim özünə rəqib görmür. Hamı özünü birinci hesab eləyir. Mən də rəqib görmürəm özümə kimisə. Elçin Hüseynov. Oxuyur da öz üçün. Peşəkar ifaçı başqa şeydir. Toyxana ifaçısı yıxsa necə peşəkarlıqdan danışa bilər? Toyxananı necə deyərlər, yaxşı oxumaq olar. Amma profesional səhnədən başqa şey. Mən xanımlarla duelə çıxmaram. Qruplaşmalarda necə? Kişilərə qarşı kişi kişidir də, kişi rəqib ola bilər. Amma məndən yoxdur. Birdən hansısa bir xanım səni duelə çağırdı, onda necə? Oxumayacaqsan? Oxuyaram, amma mənə gələn SMS-ləri də xanımlara verərəm. Ha, hətta. Ona görə xanıma qarşı yəni sən iddialı deyilsən onda. Onda xanımlar elə Elçini də duelə dəvət eləyəcək. Teymur əmi demişkən, qəti qorxu çox. Aysel birinci eləyəcək. Qaldı ki, o Vüqarın danışığına, Vüqar bayaqdan boş-boş danışır. Əslində Vüqar ümumiyyətlə, yox, belədir də. Vüqar artist deyil, əslində. O sizi qıcıqlandırır. O sizi qıcıqlandırır, o artist deyil, əslində. Bilirəm, deyil, onu deməzdir. Bu hamımızdan bir də bir dostdur. 19 nəfərin içində bir nəfər olmalıdır də. Dedi, toyxana ifaçısı. Ümumiyyətlə, toyxana ifaçısı deyəndə, toyxana özü böyük bir məktəbdir. Toyxananı ifa eləyən eləməkdə 30 il konservatoriya oxuyasan, toyxananı hər adam bacarmır oxumağa. Yəni, bu mümkün deyil. Yəni, toyxana da elədir ki, toyxana da ayıb deyil. Yəni, bu bizim adət-ənənəmizdir. Bu da, yenə deyirəm, bizim böyük sənətkarımız Teymur əmi deyib ki, toyxanadan çıxan müğənni onun qabağında heç kim oxuya bilməz. Təşəkkür edirik. Qaldı ki, Vüqara, Vüqardakı qətiyyən. Yaşar Yusup görək, ümumiyyətlə, həmkarları barəsində nələr söyləyib. Mən Yaşar Yusup. Məndən bir şey danışan olmuyor. Mənim üçün güclü rəqib deyil Yaşar Yusup. Sevən də sağ olsun, sevməyən də sağ olsun. Kimi kimlər sevir, kimlər sevilir və yaxud kimlər sevilmir, belə məqamlar olacaq. Bu, əgər yarışmadır, bu SMS-dir, hər şey ola bilər burada. Hər bir, nə deyirəm, fərq eləməz. Hər biri mənim rəqibdir. Hər biri ilə çıxıb oxumağa hazıram. Mən özümə əminəm gəlmişəm. Buradan çıxanda dedim mənə tərəf, Yaşar, səndən yoxdur qardaş, sən birinci olacaqsən. Yəni, istedadı kəm, istedadı daha çox, belə insanlar da var. Ən zəifdən danışırsınız. Ən zəif mənim üçün, deyərəm, zəifdir. Gələr SMS-lə elə bir, necə deyim, elə bir faizlə gəlib məni, necə deyim, qalib olar ki, sonra adama deyərlər ki, bəs deyirdin, zəifdir. Yəni, Çingiz tamam başqa şey oxuyur, mən tamam başqa şey oxuyuram. O ifaçını da mən ancaq qrupda görə bilərəm. Yəni, mən bilirəm ki, məsəl üçün, mən Ayazla və yaxud başqa bir-iki nəfər başqa dostlarımız var ki, onlarla bir səhnə bölüşəsi olsam, daha məsuliyyətli olacam. Xanımlar azdır, xanımlar azlıq təşkil edir. Qruplaşa da bilərlər, təbii ki, mən necə deyim, çıxarda da bilərlər. Bir politik cavab verdi Yaşar Yusup, bütün həmkarlarına hörmətlə yanaşdı. Heç kəsi Ayaz demişkən baltalamadı. Əslində Yaşar gözəl ifaçıdır. Yaşar üçün ən zəif burada rəqib Orxan Babazadədir. Yəni, Orxan dedi ki, mənə rəqib deyil, amma ailə sənə rəqibdir, Orxan. Əslində, Orxan, ifa tərzində sənə Rəvana, lap Nurlana, Elvinə rəqib səsdir. Çünki ikisiniz də eyni vaxtı səhniyə addımlamışsınız. Heç kim burada olanların çoxusu eyni vaxtı bu şov biznesə addımlayıb, yəni ki, gəlib. Amma Çingizə qalanda isə, Çingiz 18 nəfərin içində tam başqa janrada, tam başqa bir ampulada iştirakçıdır və məncə hansısa bir təbəqənin rəğbətini qazanmış və mənə elə gəlir ki, onlar üçün, o təbəqə üçün oxuyan bir müğənnidir və bu bir yenilik idi Azərbaycanda. Çingiz nə deyib? Təşəkkür edirəm. Olar, nəsə söz deyim. Təşəkkür edirəm hər kəsə. Salamlayıram. Yəni, mənim haqqımda yaxşı da deyən, pis də deyən, yenə də mən hörmətlə yanaşıram. Əslində, yəni, bu belədir, belə olub, belə də olacaq. Qaldı, yəni, rəqib deyil deyənləri demirəm. Qaldı Çingiz, əslində, yəni, sual belə olmuşdu ki,
Yaşar, Çingiz sən özünə rəqib bilmir. Yəni belə dedi, sən nə deyirsən? Mən dedim Çingiz tamam başqa bir profildə oxuyan müğənnimizdir. Yəni tamam başqa flamenko filan. Yəni mənim üçün maraqlıdır ki, imna Çingiz mənim haqqımda deyir ki, belə də yəni mənim rəqib deyil. Yəni o maraqlıdır əslində. Mənim üçün maraqlı ifaçıdır Çingiz. Çingiz bir rəqibin adını açıqlayıb ki, bəli, ondan əziyyət çəkəcək ondan çıxıb oxumağa. O ad kimdir? Bunu birazdan biləcəyik. Bir dən Aysel ilə söhbət edim. Yox, yox, mən deyəm, mən düzün deyəcəm də. Təəssüfləndim ki, Aysel kimi ifaçılar bu layihədə var. Mən olduğum üçün varam. Aysel zəif ifaçıdır. Elvindən güclü burada ifaçılar var. Və növbəti süjet çoxdandır ortalıqda görünməyən, lakin son zamanlar çox iddialı olan və sizin çoxunuzdan fərqli olaraq artıq aylardır bu yarışmaya hazırlaşan Mir Kamildir. Sadəcə Mir Kamil Kamilov. Nömrə bir, məndəki mən. Burada olan ifaçıya hörmətlə yanaşıram. Mən özümü ümumiyyətlə hamıdan zəif görmüşəm. Mir Kamil də ola bilər, amma o dərəcə bir yox. Niyə? Nə bilim, bilirsiniz, həm səs tembri, həm janı belə. Gülay mənim üçün amma güclüdür. Gözəl ifaçıdır, güclü ifaçıdır. Mənə heç kimlə münasibətim pis deyil. Mir Kamil tənbəl, gözəl sənəti olan, gözəl ifaçıdır. Kişilər başlayar bir-birinə yarışmağa. Yəqin ki, belə olar. Xanımlara biraz toxunmaq ilk addımlarından, xanımları dəvət eləmək biraz düz çıxmaz. Yo, mən demirəm güclüyəm, mən deyirəm hamıdan zəifəm. Yaxşı oğlanam mən, yaxşı ifaçıyam mən, səs verin məni birinci. Mən gəlmişəm ki, tamaşaçılarla ünsiyyətdə olum. Reklama mənə ehtiyacım yoxdur, qardaş. Kimi ilə, hansı bir ifaçı ilə inşallah ki, çıxsam duelə mənə üçün maraqlı olacaq. Çünki burada maraqsız insan yoxdur. Bir sözünlə sən razılaşma, bir reklama hər kəsin ehtiyacı var. Hətta gündə içdiyimiz o bəzi sokların adlarını deməyəcəm, dünya şöhrəti də onların da var. Amma Mir Kamilin bilirsiniz ki, özəyi var. Çünki Mələk xanım Əyyubova kimi insan BBC-dir. Onların yəni, ailəsindən bu gəlir, yəni Ramalla ən azında. Amma janr uyğunluğu burada çox adamdan var. Bir də bayaq ki, bir dəqiqə elə də olsa Çingizə qayıdım. Əslində, burada olanlar çoxsa Çingizin üstündə düşürlər. Çünki hamısı öz janrını, toyxana janrını ilə deyir ki, hə, o mənim kimi oxuya, mən Şeys Vasimıqdan hamısı yapışır da ki, mən oxuyuram, Yaşar deyir, o gitaristdir. Amma mən sənə deyim, bir sənət ki, əgər iki, yəni həm ifa eləyə bilir, həm oxuya bilir və həm bəstəkarlıq deyir, onların çoxsunu öz də yazır. Bu, insanda bir vəhdət yaradır, yəni üçü birində var. Mən Günay İbrahimli. Günay İbrahimli nömrə birdir, onu mən deyə bilmərəm. Çünki burada 19 yarışmacı var, həmkarımın 19-u da mənə rəqibdir. Gücüm çatan qədər çalışacağım ki, gücümü göstərim. Mən söz vermişəm, bir dənə də olsun mən tərəfdən SMS gəlməyəcək. Mənə maraqlıdır ki, efirdə olanda hansı müğənnilərimiz mənə səs verəcək. Səhnə qabiliyyətidir, rəqs etməkdir deyək. Mən düşünürəm ki, zəifdir Günaydı bunlar. SMS-dən ola bilər güclü olsun, amma ifaca məncə zəif Orxan Babazadır. Günay İbrahimliyə qarşı qalib olmuşam. İnsan həyatda udmağı da bacarmalıdır, uduzmağı da, amma tamaşaçılardan soruşmaq lazımdır ki, həmin yarışmada ən çox yadlarında nə qaldı? SMS-lə qazanmaq, yoxsa ifa var. Günay amma daha da gücləşib bu illər ərzində. Gücləşib, demək olmaz, məncə sadəcə olaraq məşhurlaşıb. Müqayisəyə qoyun, efirdən görsün. Kimlər üçünsə Günay, kimlər üçünsə Lamiyyə. Onu tamaşaçına soruşmaq lazımdır. Sevilə bilər, amma məndən oxuya biləcəkmi? Baxaq görək, kimdir növrədir? Günay ilə, belə deyək də, ikimizi bir arada haradasa müqayisə etdiyimiz zaman mən düşünürəm ki, mən güclüyəm. Çünki günü bura gəlməyən bəzi müğənnilər hansılar ki, təklif olunub, qorxub gəlməyiblər. Mütləq, o şəxsin adını mən canlı yayımda mütləq açıqlayacaq. With the
much I've been on ya. I told you I'm taking over, man. I need you right now. Francisco. Realist that west side killer bitch, all about my paper, one hand on my yap, screaming finger fucker hater, two hands on my lap, two bitches ass naked, 300 on the drop, and I'm still your bitch favorite. I wanna, I get her, don't need her, change them like seasons, fall off when I leave her, yeah I'm cashing out and I'm riding with that Nina, dick game ether, she done speaking no English. Arriba, a nigga can't tame me, two ladies entertain me. I've been everywhere, man, looking for someone who can please me. I've been everywhere, man, looking for you, babe. Looking for you, babe. Searching for you, babe. Crazy Rice. Let the bass kick. Növbəti sujetimiz Emil Bədalovdandır. Sakit oturub Emil Bədalov hal-hazırda. Görək, onun müsahibəsi necədir? Mən Emil Bədalov Namiqovluyum. Proyektə doğrudan da çox yəni, istedadlı gənclər var. Mən də onların içində olmaq şərti ilə. Heç vaxt yəni, mən deməmişəm. SMS-də də indi Allah kərimdir. Kim qalib gələr, gələr. Burada yəni, qorxu da heç nə yoxdur. Hələ çıxıb öz mağazını gülməyəcəm. Hələ çıxıb öz mağazını oxuyacaq da, yəni belə. Xanımlarla duelə çıxmaq istəməzdim əslində. Xanımla duelə çıxsan, biraz gərək abrovu... İndi bir, məsəl üçün, biri var oğlanla çıxasan, nəsə sözümüzlə çəp gələndə sözü deyib. Xanıma nə deyəsən, axı, xanımdır da. Zəif iştirakçılar var burada. Güclülər də ki, Emir Bəralov başda olmağıyla, Ayazıdır, Yaşarlardır, Elçindir, Mir Kamildir. Bir də Rəvanadır. Yo. Gedirəm. Qoy məni rəqib kimi görsünlər. Qorxsunlar. Emil Bədalov. Emil Bədalov. Emil Bədalov səncə zəifdir. Belə deyim. Zəifdir sözün deyil. Emil Bədalov səncə zəifdir. Belə deyim. Görəyim, gör mələ girəyəm. İndi o zəifdir deyirsə, indi o inşallah orada görərik də zəif kimdir. Xətrimə dəymir, gözləməzdim zəif sözünü. Emil Bədalov da tayırlar, Rəva Qarayev. Rəvan nəyə görə ona zəifdir? Yeri gəlsə, Emil Rəvandan populyardır. Sağ olsun da, yəni, mənə müdafiə eləyibsə, sağ olsun. Bayaqdan baxdığım o iddialı iştirakçılar var ki, o qədər pozitiv özü haqqında, o yəni rəqibi haqqında danışır ki, çox müsbət, çox pozitivdir. Və onun da mən deyim ki, çox gözəl rəqs eləyir. Mən çox istəyərdim ki, Emil doğrudan da o rəqsi bir dəfə öz ifasında səhnədə göstərsin. Çünki o qədər gözəl rəqs eləyirsən ki, bax onu göstər, mən... İndi ayaqları, ayaqqabını özü bilər, necə rahat da ona. Çox gözəl rəqs eləyir. Mən istəyərdim o rəqsə öz ifasına daxil eləsin. İnşallah. Hə, buyur. Rəvan Qarayev Emil haqqında söylədiyi sözlərdən sonra aralarında bir balaca... Təşəkkür edirəm, salamlayıram mən sizləri. Orxan başa düşmədim, nəsə demək istədi, deyə bilmədi. Rəvana da qalanda, Rəvan valla o intervyumu verəndə otaqdan çıxan kimi mənə yaxınlaşdı ki, ən yaxın sənsən, ona görə sənə adı çəkdim. Da indi bilmirəm, nə məsələ. Yəni, bax belə. İndi özləri... Mənim sözümdən burada artıq o sözü ki, Emilə dedim, veliş başlamamışdan iki nəfər, əgər qruplaşma olacaqsa, aydın da kim olacaq. Biri Yaşardı, biri də Emildi. Bunlar bir-birini yaman... Yəni, mən sözü Yaşara deməmişdim. Yaşar niyə birdən-birə çıxdı, dedi ki... Eybi yox, Rəvan, eybi yox. Mən üzr istəyəm, mən ona görə... Mən sənə deməmişdim axı, zəif. Yox, mən üzr istəyəm, mən sənə deyim nəyə görə. Mənə sual verdilər ki, Emil, sonra qayıtlar ki... Sonra dedilər ki, Rəvan deyib ki, Emil falan filan. Mən də olana demişəm ki, Emil daha gündəmdədir. Yəni, mən... Çünki popülarlıq hər şey dəyişmir. Qətiyyən incirəm. Popülarlıqla insanlar var ki, popülardırlar, amma ki oxuduqları bir şey deyil. Popülarlıq hər şeyi göstərmir. O bir meyyardır, o meyyardır ki, popülarsan, bir adam var, gətirər 500 min pul bıraxar, bütün Bakının küçələrində onun şəkilini qoyarlar, avtobuslarda, bütün gün efirdə gözlər, o popülar ola bilər. Amma o qazana bilməz və onun sənəti ola bilməz. Bu tam başqa-başqa bir şeylərdir. Ona görə müvəqqədi popülarlıq başqadır. Rəvan Qarayev nələr deyib, gəlin onu izləyək hal-hazırda. Rəvan Qarayev çox güclü burada rəqiblər var, həddindən artıq güclü. Heç birindən qorxmuram, sadəcə olaraq, bilirsiniz,
mənim üçün çox çətin olacaq. Mən indi sizinlə danışıram, fikirliyəm ki, bayaq koridorda baxırdım. O belə deyək də, rusların sözü olmaz, sastava baxıram, çox güclüdürlər hamısı. Rəvan Qarayev, güclü rəqibdimi? Yox. Burada heç olmasa biraz qala bilək, bəlkə də uda bilək. Rəvan Qarayev zəifdir. Yəni, oxumaq cəhətdən heç cür mənə zəif demək olmaz. Elşad Qarayevin oğlu. Amma mən burada heç kimdən qorxmuram, belə baxanda, oxumağa baxanda heç kimdən qorxmuram. Rəvan Qarayev ümumiyyətlə bu layihədə biraz açıqıb görəndə tam dedim burada onun nə işi var? Məndən var ki. Rəvan Qarayev publikaya işləyən gözəl müğənni. Onun üçün daha çox toy vacibdir. Toya getməklə bərabər də biraz da efiri fikirləşmək lazımdır. Nömrə birə layiqdir, çünki Rəvan Qarayev ancaq toya işləyir. Oo. Rəvan Qarayev gündəmdə deyil yəni. Yəni mən yəni, səmimi deyirəm də, mən heç kim incə bilmək. Bilirəm ki, qruplaşmalar yaranacaq və mənə qarşı orada bu sözlərimə görə mən cavab vermək olacağım. Onun da əziyyətini mən çəkə bilərəm. Gələ mən Emilə deməzdim. Bilirsiniz, bunlar hamısı bilirlər mən Emilə nə demişəm. Ona görə də hərə ürəyindən keçən hamının fikri ilə razıyam, amma populyarlığa baxanda mən burada heç kimdən aşağı deyiləm. Bu bir. Hamısından da gücləyəm oxumaq. Səncə burada olan müğənnilər arasında ən az reklamı olan kimdir? Rəvan Qarayev, düzdür. Çünki Rəvan bizim dostumuzdur, biz Rəvanta. Amma reklam baxımdan qalsın, Nurkan Rəvandan çox işləri ilə gündəmdə olub. Çünki Nurkan ən azından 3-4 tən klipi var və ən azda. Amma Rəvan təzə-təzə gündəmə gəlir. Rəvan oxuyur, Rəvanın atasını da hamımız tanıyırıq. Gözəl sənətçidir, ifası da gözəldir. Amma Rəvan, incimə, sən bilirsən ki, mən də səninlə Moskvada, Novosibirskdə, haradasa məclislərə aparmışam. Amma burada olan 18 nəfər arasında bəlkə hətta Orxan Babazadə gündəmdə bacarır, çox qalmağı bacarır, çəmsən. Ona görə də tələbatlı müğənni olmaqla yaxşı ifaçı olmaq, o qədər opera ifaçıları var ki, evdə oturublar, 4 oktava səsləri var, amma heç onları tanıyan yoxdur. Amma elə bir opera müğənnisi var ki, çıxır gündə klip çəkdirir. Bir də o xan sualına cavab verdi. Bax, mənə çox maraqlıdır. O, sən sual verdi ki, Rəvan burada nə işi var? Bax, necə cavab verəm? Əslində, Yaşar Orxan, da orada. Sən yox, Rəvan. Orxan, bir dəqiqə, mən sual verdim. Bax, sənin sualına cavab verir də o. Əslində, bu mənim sualım deyil. Bu, o, sənin Rəvana olan sualındır. Vermişsən artıq o sualı. Mən çox istəyərdim ki, sən ona cavab verəsən. Yox, sən niyə cavablandırsan? Özün sual verib, özün cavab verəcəksən. Əslində, biz Rəvanı toylarda daha çox görürük. Onun üçün də bu layihədə mən öz fikrimdir ki, yəni bu layihədə görmürəm onu. Əslində biz siz necə? Yəni toylarda görmüşük. Toy oxuyan bir müğənni kimi tanıyıram mən Rəvanı. Onun üçün də ona o fikrə, o fikrə mən getmirəm toya. Toylu qallar şahid. Rəvan suala cavab verdi. Qaldırsın. Kim toy oxumur? Qaldırsın da. Kim qaldıra bilər? Ay sol. Toy oxumur deyəndə başdan ayağa mən sənə deyirəm. Toya gedən müğənni birincisi mən Çingiz Mustafayev toy oxumur. Bir dəqiqə. 10 ildir mən ifa edirəm. ASTV-nin vaxtında ifa edirəm. Bu 15 ildir. Mənim evimdə məktəb var. Elşad Qarayev bu bir. İkincisi burada nə gəzdiyimi biraz çox mənim xətrimə dəydi açığı. Mən yəni Rəvan, ay Rəvan. Rəvan elə şey olmaz. Rəvan. Otur Rəvan, otur. Burada oturan müğənnilərin bəlkə çoxsunun bu avtomobilə bir dəqiqə üzr istəyirəm Orxan. Üzr istəyirəm. Burada oturan müğənnilərin bəlkə 90%-ının imkanı var bu maşından alsınlar, qazandıqları halal pulla. Amma bu maşının bir dəyəri var ki, və bu kanal sizə bu şəraiti ona görə yaradıb ki, siz 4 ay ərzində xalqın sizə verdiyi səsi biləcəksiniz ki, bu maşında sizə xalq bağışlayacaq. Sponsorları yox, ha, xalq. Sponsor varsa olsa. Amma siz elə bir öz pulunuzu almayacaqsınız bunu, xalqın pulunu alacaqsınız. Ona görə Rəvan, incimə, burada hamısımız açıq danışırıq. Reklamın olmayıb, bundan sonra inşallah olar. İnşallah. Lamiya Novruzova, növbəti qəhrəmanımız məhz odur. Müğənni Lamiya Novruzova. Lamiya Novruzova. Lamiya? Tanımırsan? Tanıyıram, hə. Çox fikirləşir. Yox, bir də yazmış, hə. Lamiya Novruzova bir nömrə ola bilər. Orada çox güclü rəqiblər ola bilər. Amma onu da unutmayaq ki, mən də çox güclüyüm. Mən yarışlara öyrəşmişəm, çünki uşaqlıqdan artıq yarışlarda püxtələşmişəm. Lamiya çox tənbəldir. Bu yarışmada rəqibdirlər mənə hamısı. İlahə güclü rəqibdir.
Zəif rəqiblə çıxsam, mən bilirəm ki, onsuz da qalib olacam. Əgər SMS baxımından yox, səs baxımından mən qalib olacamsa, bu mənə maraqsızdır. Çünki mən bunu əvvəlcədən bilirəm ki, mən qalib olacam. Amma güclü rəqibi də artıq o maraq olur və həyəcan baş verir. Həyəcanlı yarışma daha maraqlı olur. Ona görə də güclü rəqiblə yarışmaq mənə maraqlı olar. Show biznesdə maskalanmasın, işin getmir. Yəqin onu da təbii ki, hamıya şamil eləmir Lami xanım. Mənim üz görənliyim yoxdur. O ikinci simanı taxmağa ehtiyacım yoxdur. Mən maskalanmağı sevən insan deyirəm. Nə düşünürəmsə onu da deməyi sevirəm. Verilişimiz davam edəcək, müzakirələr də davam edəcək. Kimdir nömrə bir uğrunda mübarizə necə yekunlaşacaq? Bunların hamısı reklamlardan sonra. Bir dənə Aysel ilə söhbət edeyim. Yox, mən deyəm, mən düzün deyəcəm də. Təəssüfləndim ki, Aysel kimi ifaçılar bu layihədə var. Mən olduğum üçün varam. Aysel zəif ifaçıdır. Elvindən güclü burada ifaçılar var. Və növbəti qəhrəman, deyərdim ki, bugünün qəhrəmanlarından biridir, Orxan Babazadə. Yəni, heç kəs özünə rəqib görməyən Orxan Babazadəni izləyirik. Gənclər arasında nömrə 1, Orxan Babazadə. Həqiqətən mən bura gəlmişəm ki, nəyisə Orxan Babazadə kimi özümü görsədə bilim tamaşaçılara. Orxan Babazadə. Xətrinə dəyməsin, ortalıqda bir şey yoxdur. Heç bir zaman öz haqqımda, Ruslan, heç bir vaxt özümü güclü hesab etməmişəm. Orxan dostumuzdur, sadəcə rəqib deyil. Orxan bizdən balacadır yaşca da, səhnədə də çox azdır fəaliyyəti. Şükür Allaha ki, yenə özümü zəif hiss edirəm. Orxan Babazadə çox-çox zəifdir. Canlı oxumaq lazımdır. Əlbəttə ki, mən də bu layihəyə güclü hazırlaşıram. Mən Orxan Babazadəni özümə rəqib görmürəm, özü qətiyyən. Çox güclü olduğum üçün belə məni yıxıb sürürlər belə. Orxan Babazadə? Yox. Güclü insanları həmişə yıxmaq istəyirlər. Oxuyur da, özü ifaçıdır. Söyün bunları mən, şillə vururum, yaxşı, nə şilləsi vururum axı? İmkanlı qaqaş tipində. Görsəndiyi üçün Orxana biraz müvənnilər başqa cür baxır. Pullu qaraş. Pulu var, səsi yoxdur. Varımızdır azdan çoxdan. Yəni, var görsədirik, var bunu təqdim edirik. Səsdə də məndən kiçikdir, savadda da məndən kiçikdir. Niyə hər kəs məni zəif görür, bilmirəm. Bildiyimə görə Orxanın musiqi savadı yoxdur. Yaşar mən çox yaxın dostlarımdan biridir. Olsa da yəni, bir balaca bir məktəb oxuya bilər. Hal-hazırda 2014-cü ildir, 21-ci əsrdir. Yaşar Orxanı 2009-da, 2008-də görüb yəqin. Orxan Babazadə niyə bu verilişə gəlib onu bilir? Orxan Babazadə əslində mənim müəllimimin tələbəsidir, Zəbağrımın tələbəsidir. Yox, günah mənim müəllimimdə deyil, müəllimimin yanına gedib, deyib ki, məni oxumağı öyrədim. Qabında ondan artıq yoxdursa, onu nə deləsən, xeyri yoxdur. Hə, ən iddialı iştirakçıdır Orxan. Bakılı qaqaş, amma Orxan Bakılıdır da. Orxan əslində pullu qaqaşdır. Axın yarışılə başlıdır. Bilsən, mənə çox maraqlıdır. Bilsən, Orxan, bunu həmişə, hər zaman, hər yerdə deyirəm. Yəni ki, belə də, yəni, heç çəkinmədim. Sementin neçəni bilsin? Yox, onu demirəm. Həmişə mənə maraqlı olub ki, görəsən, məsəl üçün, mən demədim, görsən ki, uşaqlar özləri dedilər sənə ki, pullu qaqaş. Yəni, bu cür səni daha çox yaxşı tanıyırlar. Yəni, bu ad, bu titul sənin üstündə olmasaydı, sən görəsən, oxuyardın. Olar mən bir söz deyim, Afaq. Orxan da ona cavab verməyəcək, çünki bilsin ki, o cavab pərəstdir. Mən burada oturan müğənnilərin 18-ini də mənlən mütəmadi olaraq toylara soruşublar. Amma haçan bir dəfə mənə bir zəng gəldi Orxana görə və çox maraqlı mənə gəldi ki, Orxanı toya istədilər mənlən. O mahnısı var deyək, sənin gözəlinin nədir? Mən məsələn, o mahnı sözünüzü xoşuma gəlmir, mən düzün deyim de. Çünki mənə ilə gəlir ki, o mahnı uca stilində oxunub mahnı, Zamiqi ifasında. Amma Orxanın buna ehtiyacı yoxdur. Orxan, sən bu yarışmaya gəlib, bax, səmimi olaraq dinəm. Sən bu yarışmaya gəlməkdə məqsədin xalqa öz olan sənətvi göstərməkdir, yoxsa mən istəsəm SMS verib özümü qalib eləyərəm, amma sən mi cavab verminə? Çünki bax, xalqın sevgisini pulunu almaq olmaz, bunu da bil. Heç. Prosta mən burada özümü görmək istədim ki, gəncəm, yeni addımlayıram. İstəyirəm ki,
nələrəsə nail ola bilim bu səhədə. Pul tamam başqa bir şey. Bu dəqiqə hər kəsdə pul var. Pul başqa tamamilə başqa. Kimdəsə təyyarə də var. Yəni onu da biləsən. Yazıq elçi. Kimdəsə təyyarə də var. Kimdəsə Rolls-Royce də var, Bentley də var. İndi show biznesdə olmayan bir şey yoxdur. Aynı axır məyə kimin verər? Üstün düzəldib 3000 də verər. Yaxşı, növbəti süjeti izləyək. Növbəti süjetin qəhrəmanı bayaqdan çox sakit oturub. Həddindən artıq sakit oturub. Çingiz Mustafayevdir. Yəni sakit oturub saman altdan su yeridən insanlara adətən belə deyirlər. O yeni ucuzda da belə sakit otura-otura axırda finalda qalib gəlməyi bacardı. Hə. Görək Çingiz nələr deyib. İfaçı, gitarist, həvəskar, bəstəkar Çingiz Mustafayev. Təvəzzükarlıq yaxşı idi. Öndə olmağı sevirəm. Yarışmaçılar bəziləri məni qan eləmir. Yəni onlar bu yarışmada yəni bir ondan yarışmaq istəməzdim. Uşaqdır da ağzına gələni danışır. Çingizdir. Güclü və daha müasir gəncləri görmək istəyərdim yarışmada. Çingiz Mustafayevin nə gitar ifası, nə də oxu ifası mənim xoşuma gəlmiş. Mənə bilən rəqib varsa da Orxandır bəli. Orxan Babazadə. Bəli, başqa rəqib görmürəm mən. Güclü rəqib görür mənim. Heç kim ola bilməz Orxandan başqa. Amma bu yarışmada da təbii ki, nömrə bir olmaq hər bir ifaçı üçün böyük bir plus olacaq. Nə lazımdırsa, musiqi tərəfdən onu eləyəcəm. Qaldı ki, şov tərəfə, mən şovunu sevmirəm. Yəni, şov biznes deyirlər, orada da yoxam. İştirakçılar arasında çox güclü var, çox zəif var. Mən Çingizdən güclüyəm. Çingizlə öz ifamı bir tutmuram. Fərqli-fərqli, ümumiyyətlə, janr və mənim ifam daha gözəldir Çingizdən. Saçları çox uzundur. İndi bilinmir kim udacaq, ay Çingiz. Ümumiyyət ki, musiqidən uzaq olanı var. Gitarist və müğənni. Başqa işlə. Sənin janrında ümumiyyətlə burada heç kim yoxdur. Nurlan dedi ki, onun janrında burada heç kim yoxdur. Ümumiyyətlə yoxdur. Mənim özümə çox maraqlıdır ki, görəsən, sən kimlən olacaqsan bərabər, yəni kimlən ifa eləyəcəksən, duetin kimlən olacaq. Çox mənə maraqlıdır. Əslində, eyni janrlı müğənnilər yan-yana ifa eləyəndə biraz maraqsız görüşür. Fərqli-fərqli janrda müğənnilər ifa eləyəndə rəngarəng olur. Həm o müğənni buna üstələmək istəyir, o bunu üstələmək istəyir. Əslində, bu daha maraqlı. Mənə elə gəlir, səndən çox maraqlı olacaq və gözləyə görə edəcə olacaq. Uğurlar, heç kəsi bəyənməyə, yəni hamıya belə atmacalı sözlər atan, direkt türklər demişkən üzünə deyən Elvinin süjeti gəlir. Elvin Abdullayev nömrə bir layihəsinin ən öndə gedən və ən dinlənilən ifaçısı. Nömrə bir mənim üçün Elvin Abdullayevdir. Ben Elvin Abdullayevi şahsen tanımıyorum. Demek ki o kendi çapında bir şeyler yapmamış gibi onu tanımıyorum. Canlı ifayla hiçbir problemim yoktu. Elvin Abdullayev ali təhsilli bir ifaçıdır. Güclü rəqib mənim üçün. Bəylərdən Ayaz Qasımov. Elvin Abdullayevdən Ayazı müqayisə etdiyimiz zaman Ayaz ondan güclüdür deyə düşünürəm. Aysel Ayazadə təşəkkür eləmək istəyirəm diqqətinə görə, yəni belə qiymətləndirdiyinə görə. Aysəlin mənim haqqımda elə deməyi təbii ki, belə deyək, normal bir şeydir. Çünki Aysel heç vaxt istəməzmə ondan böyür, yəni qarşı-qarşıya gəlim. Elvin Abdullayev bu qədər əjdahaların içində yox ola bilməz. Mən heç vaxt öz ifamı Aysəlin ifası ilə bərabər tuta bilmərim. Nömrə bir ola bilməz. Mən ifaçıyam, yəni mən oxuyuram, mən canlı ifamı hər kəs bilir. Ondan güclü ifaçılar var çünki orada. Aysəlin canlı ifasını heç kim bəyənmir. Fonoqramanı yaxşı oxuyur. Təəssüfləndim ki, Aysel kimi ifaçılar bu layihədə var. Mən Elvin fikrinə razı deyiləm. Elvin dostumsan, elə danışma. Aysel zəif ifaçıdır. Elvin Abdullayev. Qəti xoşum gəlmir o insanın. Həm oxumağından, həm insanlığından. Mən üzünə deyirəm, burada üzünə deyirəm, o mənə dalımca. Dalımca danışıb və üzümə gülüb, amma dalımca danışıb. Elvin Abdullayevin açıqlamaları Aysel Əlizadəni özündən çıxartdı. Məşhurların mübahisəsi çəkiliş məkanından kənarda da davam elədi.
Qo bir dənə Aysənə söhbət edim. Yox, yox, mən deyəm, mən düzün deyəcəm də. Bax bir söz deyim, burada mən özüm üçün də qeyd eləmişəm. Elvin üçün də eyni şeyi qeyd edirəm. Yəni mən bayaqları mən onu da qeyd edirəm ki, mən efir üçün danışmıram qətiyyən. Aysə heç vaxt istəməz mə ondan böyür, yəni qarşı-qarşıya gəlim. Elvin Abdullayev bu qədər əjdahaların içində yox ola bilməz. Mənim üçün bu lazım deyil, kimləsə qalmaqal edim ki. Bəli, Elvindən güclü burada ifaçılar var. Yox, birinci səndən gəlib. Addım səndən gəlib. Amma yenə də mən Aysəli Gör nə deyirəm, məndən gələ bilər. Məsələn, mən dedim ki, hə, bu normal fikirdir ki, Elvin. Demişəm ki, məsələn, Elvindən, bir dəqiqə, Elvindən yüksək səs diapazonunda orada olan iştirakçılar var. Eyni şey məndə də var ki, hansı ki, muğam ifaçılar. Yəni, amma bu isə, mənimsən, Aysel, ümumiyyətcə bu proyektdə niyə görə var? Ondan güclü ifaçılar var çünki orada. Aysəlin canlı ifasını heç kim bəyənmir. Fonoqramanı yaxşı oxuyur. Mən demişəm və dammıram da. Elvin vəbşi deyib ki, Bircə dəqiqə. Ümumiyyətcə bizə yaraşmaz ki, həm Aysəli, həm mənə. Doğrudan da, ümumiyyətcə yaraşmaz ki, biz bu dəqiqə kamera qarşısına dayanıb. Ümumiyyətcə, nəsə hansısa bir burada cılız bir söhbəti mübahisə eləyə düzdürmə. Aysel, sən bilmir haçan oxuyasan, imkan ver məni danışdırma. Mənim səsim yorulur. Təəssüfləndim ki, Aysel kimi ifaçılar bu layihədə var. O deyə bilər ki, Aysel zəifdir və mən buna normal yanaşa bilərəm. Desin ki, Aysel zəifdir. Onu deyib də. Amma deməklə yanaşır. Bu zaman göstərər uğurlar. Amma deməklə yanaşır da, o bu proyektdə nəyə görədir? Yəni deyəndə artıq o məni biraz əsəbləşdirdi ki, yəni onun adiyyatı var burada. Yəni mən o qədərmi, belə deyək də, mən şükürlər olsun Allah, mənim iki diplomum var. Təəssüfləndim ki, Aysel kimi ifaçılar bu layihədə var. Mən həm Milli Konservatoriyanın tələbəsiyəm, həm Bülbül adına orta ixtisas məktəbinin tələbəsiyəm. Yəni burada bunları danışmağa qalsa, mən deyiləsə çox sözüm var. Sadəcə olaraq məni biraz o əsəbləşdirdi ki, hə ki, Elvin qayıtdı ki, Aysel ümumiyyətcə bu proyektdə nəyə görə var? Mən olduğum üçün varam. İştirakçılarımız nömrə 1 adı uğrunda yanaşı. Məhz bax bu avtomobil Sirena Motors-un təqdim etdiyi Changan GS35 modeli uğrunda mübarizə aparacaqlar. Qalib məhz bu avtomobili ATV-nin həyətindən götürüb istədiyi yerə aparacaq. Qeyd edirəm ki, avtomobil Sirena Motors-un təqdim etdiyidir və Sirena Motors-da bir çox Çin istehsalı olan avtomobillərimiz var. Doğrudan da bax bu avtomobil uğrunda mübarizə aparmağa dəyər. Qeyd edirəm ki, Sirena Motors-un təqdim etdiyi Changan-ın bu modelində nə istəsəz var. Yəni avtomobil tam təchizatlıdır, Çinin ən öndə gedən brendlərindən biridir. Verilişimizin sponsorlarından sizə spa və gözəllik salonu olan Sotis haqqında danışmaq istəyirəm. Azərbaycanda analoqı olmayan bir salondur. Qeyd edim ki, özüm bu yaxınlarda orada olmuşam. Baxmayaraq ki, ora ancaq və ancaq xanımlar üçündür. Ən son avadanlıqlar məhz bax, həmin salonda mövcuddur. Həmçinin qeyd edim ki, müxtəlif cür kremlər də satışda var. Onlarla da sizi tanış etmək istəyirəm. Demakiyaj üçün olan bax bu cür losyonlar var ki, siz makiyajınızı rahatlıqla onunla silə bilərsiniz. Özəlliklə xanımlar üçün gecə vaxtı üzlərinin saatlarla təmizləmək lazım olmayacaq. Sadəcə olaraq bax belə dərinizə uyğun Sotis-in bax bu məhsullarından istifadə edə bilərsiniz. Həmçinin arıqlama üçün müxtəlif kremlər var ki, Sotis sizə təqdim edir. Əziz xanımların mən sevib seçdiyi məkanlardan biri olacaq. Çünki Sotis-də o qədər məhsul var ki, saymaqla tükənmir. Bax, bu cür müxtəlif cür kremləri var. Daha sonra bax, dəriyə qulluq vasitələri, yaşlanmağın qarşısını alan bax, bu cür kremlər var ki, siz də onlardan istifadə edə bilərsiniz və özəlliklə bir məhsul var ki, o sizə çox yardımcı olacaq. Bu da Secret Series-dir. Sotis-in məhz bax, bu məhsulu ən dərin qırışları belə aradan qaldırır. Layihə boyunca məni bax belə dəbdəbəli geyindirən Elatusa minnətdarlığımı bildirəm. Əgər siz də zövqlə geyinmək istəyirsinizsə, amma əziyyət çəkirsinizsə, onda buyurun gəlin Elatusa. Oranın peşəkar və gülərüz personalı sizə hər bir işdə yardımcı olacaq. Xüsusi təşəkkürüm isə Emin Rızayev olacaq. Telefon nömrəsi də qeyd edeyim 050 491 66 66 Elatus Modalar Evi. Saçıma görə isə həmişə olduğu kimi artıq illərdir bərabər çalışdığımız usta Aliyə minnətdarlığımı bildirəm və siz də ona zəng vurub məsəl yazıla bilərsiniz 050 314 22 40 nömrəsində. Və hal-hazırda bax önümdə atları gördünüz. Bayaq şarların içində sizin atlarınızı qoyduq. Və ilk duelə çıxacaq müğənnilərin adı bəlli olacaq.
Elatustan olan pəncəyimi də çıxardım hal-hazırda. Yəni içinə də baxa bilərsiniz. Bir saxlayım. Gördüyünüz kimi boşdur. Bir dənə atdı. Mən necə gördüm? Mən də gördüm. Ay Allah! O var! Zügar Muradov! Zügar Muradov! Zügarın iddiaları böyük idi və rəqibi kim olacaq? Kim Zügarın rəqibi olmaq istəyir? İndidən bəlkə əlini qaldırsın. Heç adı çıxmasın, hə? Heç adı çıxmasın. Var mı belə bir insan? Boksda deyib çıxarmışdınız. Mən deyiləm, onu %100 deyə bilərəm. Həftənin ikinci günü. Canlı yayımda. Olar, mən deyim. Bu... xanım... müğənni... və ya... və ya... Orxan... bu sən deyilsən. Elçi... mən inanıram ki, Vüqarla çox gözəl bir... sizin düeliniz olacaq. Əgər Vüqar Elvin Abdullayeva qalib gəlsə. Elvin Abdullayev və Vüqarın dueti. Dueli. Növbəti həftə bizi izləməyi unutmursunuz. Doğrudan da bu duel çox maraqlı olacaq. Bizi gözləyin. Sağ olun.